Efirimizi davam etdirəcəyik. 2023-cü ilin gəlməsinə artıq sayılı günlər qalıb. Buna görə də şəhərin müxtəlif yerlərində küknar ağacları, müxtəlif oyuncaqlar, bəzəklər satışa çıxarılıb. Və bayram abuhavalı əhalinin alış-veriş haqqında da süjetimiz var. Elə isə birlikdə izləyək. Qarşıdan Dovşan ili olan yeni il gəlir və hər kəs müxtəlif oyuncaqlarla bəzədilmiş küknar ağacları alır. Belə desək, əsil bayram abu havası var. Biz isə bugün küknar ağacının, eyni zamanda onun oyuncaqlarının və müxtəlif aksesuarların qiymətlərini araşdıracaq. Yeni ili yaşıl donlu, bərbəzəkli küknarsız təsəvvür etmək qeyri-mümkündür. Çünki küknar həyat rəmzidir. Dekabrın əvvəlindən başlayaraq, şəhərin müxtəlif yerlərində bəzəkli, fərqli dizayna məxsus küknar ağacları satışa çıxarılıb. Deyərdik ki, alıcıları da yetəri qədərdir. Bəli, yolka quşqaları almağa gəlmişik, oyuncaqları. Belə deyim də, mən həmrəlik gününə görə hazırlaşırıq, uşaqlarımıza görə. Yəni, belə qiymətlər belə normal. Yəni, demək olar ki, qiymətlərdə dəyişimli olmuyor, hamısı eyni qiymətlərdir. Yəni, çox nədir, rəyasızdır, yəni, normal. Alıcı qüvvəsi yaxşıdır, belə yəni, gördüyünüz kimi. Qiymətlərdə də elə bir, yəni, artıq müşahidə olunmur. Hal-hazırda, yəni, 10 manatdan, 20 manatda da var, 40 manatda da, yəni, müxtəlif qiymətlərə yolkalar var. Demək, ən çox 1 metralıq, 2 metralıq yolkalara üstünlük verilir. Yəni, körpələr də gəlir, belə müxtəlif oyuncaqlardan, maskalardan. Yəni, alıcı qüvvəsi əsas bu məhsulları alır. Küknar ağacları ilə yanaşı onu bəzəmək üçün müxtəlif oyuncaqlar Şaxta Baba və Qar Qız da alıcıların ixtiyarındadır. Bəzi müştərilər isə aksesuarlar alaraq özləri fərqli dizayna malik dekorlar hazırlayırlar. İnsanlar gəlirlər, yolkalarla maraqlanırlar, yaşıl yolkalarla, fərqli yolkalar axtaranlar üçün də qızılı yolkalar var, bunun böyük balacası var. Hətta belə yeni il yolkasının oyuncaqlarından buket yığdıranlar da var. Müştərilər var ki, gəlirlər, yaşıllıqlar alırlar, evlərində özləri dekor yığırlar. Belə yaşıl yolkalar, bunlar 350 manatdır, bu 150 manatdır, bunun biraz balacası var, 30 manatdır. Şaxta babanın qiyməti indi bir dənə qalıbdır, satıldı hamısı. Şaxta babanın qiyməti 50 manatdır. Oyuncaqlar 3 manata, 5 manata da gedir 25 manata kimi çıxırlar. Yeni il hər kəsə can sağlığı, xoşbəxtlik və əminamanlıq gətirsin. Nərgiz Əhməd qızı, Ramil İmranoğlu, Gəncə.